Ramazan ayının 11-ci gününün duası. İlahi, bugün məni yaxşı əməllərlə rəğbətləndir. Məndə günah və əxlaqsızlığa qarşı nifrət oyad. Mənə qəzəb və cəhənnəm ateşini haram et. Ey pənahsızların ən ulu pənahı. İftar duası. İlahi, səndən ötürü oruç tutdum, verdiyin ruzi ilə iftar açdım və sənə təvəkkül etdim, bağışlayan və mehriban Allahın adıyla. Ey hüdudsuz bağışlama sahibi, mənim günahlarımı bağışla. Əziz dostlar, 12 aprel 2022-ci il tarixi üçün Bakı vaxtı ilə imsak 04:38, iftar isə 19:30 radələrinə təsadüf edəcək. Allah orucunuzu və ibadətlərinizi qəbul etsin. Amin. Gündəlik Ramazan dualarını dinləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənib paylaşmağı unutmayın.